Ya Allah, gəl mənim qardaşım, gəl. Bir dənə gözəl həyət ev tapmışam sizlərə. Bu dəfə bir mərtəbə, iki otaq, üç otaq yox ha, iki otaq ev axtaranlar buyurub gələ bilərsiniz. Kürsülü, kupçalı dəyərli izləyicimiz, belə geniş həyəti var. Paket krişadır. 4 daş, 3 daş kürsülüdür. Gəl evlə tanış olaq, dəyərli izləyicimiz. Burada yerləşir mətbəx. Bir dənə göstər mətbəxin. Qoşa daşla tikilib, tam təmirli, dəyərli izləyicimiz. Mətbəxin pəncərəsi öz həyətinə doğru baxır. Hamam sanuzeli də bir dənə göstər. Aksesuarlar təchiz olub qaydasındadır. Bir dənə gözəl səliqəli qonaq otağımız burada yerləşir. Tam təmirlidir, səliqəli evdir, dəyərli izləyicimiz. Bax, pəncərəsi həyətinə doğru baxır. Bir də barmaqlar və şotka görürsünüz, hamısı quraşdırılıb bax qaydasında, dəyərli izləyicimiz. Sistemi kombini, kombi xəttlərinə kimi quraşdırılıb qaydasındadır. Burada yerləşir yataq otağı, səliqəli geniş yataq otağımız var. Tam təmirlidir. 5 nömrəli məktəbə yaxın, prospekt yola yaxın, dəyərli izləyicimiz. Bir də nəzərinizə çatdırım. Mənzilimi, həyət evimiz kupçalıdır, xanımlar və bəylər. Paket krişadır. Prospekt yola yaxın, tam təmirli, sistemi kombi, kürsülü. Səhifədə nömrə var, əlaqə saxlaya bilərsiniz. Səhifəni takip eləməyi unutmayın. 69 min manata evin qiyməti.